Bir xəbərə müraciət edən Məmmədov Məmmədin şikayəti AZ Sığorta şirkətindəndir. Vətəndaşın bildirdiyinə görə aprel ayının 27-sində Binəqədi Novxanı yolunda dayanmış olan avtomobilini Mercedes markalı avtomobil əzib. AZ Sığorta şirkəti isə artıq bir aya yaxındır ki, dəymiş ziyanı ödəmir və vətəndaşa yetkələ salıb. Səsləndirilən iddia ilə əlaqədar şirkətlə əlaqə saxlamaq istəsək də cəhdlərimiz alınmadı. Ümid edirik ki, məsələ araşdırılaraq öz həllini tapacaq.